Salam. Bugün magistratura nöqtəaz kursunun belə deyim test bankından qısa cavabların ikinci hissəsi, yəni 16'dan artıq hara qədər seçə bilsək. 30'a qədər yəqin ki, böyük ehtimal. Hissəsinə baxacaq. Yaxşı. Birinci baxırıq yenə vergüllə ayrılıb da ona diqqət eləyirik. Vergüllə ayrılıb və köməkçi fəil olaraq will-dən istifadə. Will have to verba. Have-dən işim yoxdur. Will-ə baxırıq. Birinci gələnə baxırıq həmişə. Yaxşı, will köməkçi feilimizdir. Demək, köməkçi feil olaraq digərlərindən hər hansı bir şeydən istifadə edibsə çıxırıq. Məsələn, A variantında has istifadə edib səhvdir. B-də does istifadə edib səhvdir. Qaldıq digərlərinin arasında. Sonra baxırıq Y variantında. Heç cümlə təsdiq ya da inkar olsun, fərqi yoxdur. Sonradan sonra köməkçi feil gələr demişik. Amma he mübtədadır. Buna görə səhvdir. Qaldıq C və D-nin arasında. Baxırıq cümlədə inkarlıq bildirən heç nə yoxdur, düzdür mü? Demək, qısa cavabı biz inkarda verə bilmərik. Amma ayrıcı sual vergüllə ayrıldığı zaman isə, burada vergül var, vergüllə ayrıldığı zaman isə cümlə təsdiqsə inkarda verilir sual, inkardadsa təsdiqdə verilir. Buna görə cavabımız olur C variantı. Sonra 17-ci suala baxırıq. 17-ci sualda nəyə fikir vermək lazımdır? Baxaq görək, spok. Cümlənin xəbəri spoke. Keçmiş qeyri-müəyyən zamandadır. Speak verir, spoke olub. Yəni, keçmiş qeyri-müəyyən zaman köməkçi feil nə idi? Did idi. A variantında does verib deyə səhvdir çıxırıq. D variantında söz sırası pozulub. Sonradan sonra köməkçi feil gələr. My system mübtədadır. Qaldıq digərlərinin arasında. Sonra baxırıq. Cümlədə inkarlıq bildirən heç nə yoxdur ki, düzdür mü? Demək, cümlənin qısa cavabını mən nayzə ilə verə bilmərəm. Və bat olanda bir tərəf təsdiq, bir tərəf inkar olurdu. Üstəki cümlə təsdiqdədir, digər tərəf batdan sonraki tərəf inkarda olmalıdır. Amma təsdiqdə verib deyə səhvdir. Cavab qaldı B variantı. So did my brother. Təsdiq cümləsinin qısa cavabı so ilə düzəlirdi. 18-də yenə baxırıq cümlə təsdiq cümləsi inkarla verilən qısa cavabı çıxırıq. Yəni nayzə ilə ola bilməz. Sonra baxırıq. Need-dən sonra to gəlib, düzdür mü? Need-dən sonra əsas feil gələrsə, deməli, bu zaman need modal feil sayılır və sual feil inkarı need ilə düzəlir. Amma baxırıq to gəlib. Need-dən sonra to gələrsə, need əsas feildir və sual feil inkarı do does ilə düzəlir. A variantda need verib səhvdir. D variantında need verib səhvdir. B-də did verib səhvdir. Çünki need inki zamandadır. Cavabımız olur C variantı. Do-dan istifadə. We also do. Sonra 19-da. Cümləyə baxanda zaten doesn't ilə görürük ki, bu cümlə inkar cümləsidir. İnkar cümləsinin qısa cavabı so ilə düzəlməz. A səhvdir. Sonra C variantı səhvdir. Nayzə cümlənin sonunda işlənməz. Sonra baxırıq digər hissədə. Vergüllə ayrılıb düzdür mü? Sual cümləsinə baxırıq bu arada. Vergüllə ayrılanda ayrıcı sual. Təsdiqdirsə inkarda, inkarsa təsdiqdə. Demək, bu tərəf inkar idi. Bu bir tərəf nə olmalıdır? Təsdiqdə olmalıdır. Doesn't, yenə inkar verib deyə səhvdir. Y variantında hər iki tərəf inkarda verənməli, həm də hasn't yox, doesn't-dan istifadə oluna bilərdi. Çünki köməkçi feil do does-dır. Bat olanda bir tərəf təsdiq, bir tərəf inkar olurdu deyə səhvdir. B variantı tamamilə düzgün variantdır. Nayzə does, ali. İnkar cümləsinin qısa cavabı nayzə ilə düzər. Sonra baxırıq növbəti hissəyə. O to-dan istifadə olunubdu və cümlə təsdiq cümləsidir. İnkarda olanların hamısını çıxmalıyıq deməkdir. Nor ilə verənmərəm qısa cavabı. Bat olmaz, çünki bat olanda bir tərəf təsdiq, bir tərəf inkar olurdu. Hər iki tərəf təsdiq də verə bilmərik. Daha sonra ought to, deməli, modal feildir, özü ilə düzəlməlidir hər şey. Do veribdir, B variantı ona görə səhvdir. A variantı da səhvdir. Nöqtə ilə ayrılanda, ki, burada nöqtəni görürük, nöqtə ilə ayrılanda suallar, ayrıcı suallar həmişə təsdiqsə təsdiq, inkarca inkarda. Üstəki təsdiqsə aşağıdakı da təsdiq olmalıydı. C variantı düz oldu. He ought to. Sonra keçdik 21-də. Vergülə qədər ki hissəmiz təsdiq cümləsidir. İnkarla olan qısa cavablar çıxırıq. Nor, nayzə, bunlar səhvdir. Qaldıq digərlərin arasında. Sonra baxırıq. A, Z ilə başlamaz qısa cavab. B variantı səhvdir. Qaldıq A və D-nin arasında. Nə deyə bilərik burada? Has kept. Has-dən sonra peyçi formasında feil cavab düzdür mü? Demək ki, burada has köməkçi feildir. Özü-özün sualda inkarını düzəldir. İndi baxaq. So that bank has olmaz. Çünki so-dan sonra köməkçi feil gələr demişik. That bank isə mübtədadır olmaz. D variantı düzdür. So have all those banks. Banks cəmdədir deyə burada have işlənibdir. Tamamilə doğrudur. Sonra növbəti hissəyə baxırıq. 22-ci sualımıza yəni.
Cümleyə baxırıq. İnkarlıq bildirən heç nə yoxdur. Yəni, nayzə ilə buna cavab verənmərik biz. Bu deməkdir. Ayzə ilə qısa cavab başlamaz onsuz da. Bu da belə səhvdir. Sonra baxırıq. Tried. Cəhd etmə feili keçmiş qeyri-müəyyən zamanda. Düzdür mü? Yəni, bizə köməkçi feili nə lazımdır keçmiş qeyri-müəyyən zamanda? Təbii ki, did. A variantında do verib, Y variantında do verib səhvdir. C düzdür. Bat olanda bir tərəf təsdiq, bir tərəf inkar oldu. Üstdəki cümlə təsdiqlədi deyə aşağıdakını inkarda veribdir. Daha sonra keçirik 23-cü sualımıza baxırıq. Cümlənin təsdiq cümləsi de announce feili keçmiş qeyri-müəyyən zamandadır. Yəni köməkçi feil olaraq did-dən istifadə olunur. Y variantında don't verib deyə səhvdir. Daha sonra cümlə təsdiq cümləsi idi. Nice ilə qısa cavab düzəldilməz. Bu belə səhvdir. Qaldıq A və D-nin arasında. D variantında so-dan sonra köməkçi feil gələr, amma Z mübtədadır deyə səhvdir. A variantı düzdür. Çünki baxsaz burada sual işarəsi var. Yəni sual cümləsində fərqli olurdu bu demişdik. Ayrıca sualda vergüllə ayrılanda bir tərəf təsdiq, bir tərəf inkar olurdu. Vergül qədər ki sizə təsdiqdir deyə vergüldən sonra inkarın sualında veribdi. 24-də nəyə baxırıq? Cümlədə baxsaq xəbər yoxdur. Apostrof isim izdir. The heart is considered one of the most active organs in the human body. Deyir ki, insan bədənindəki ən aktiv organlardan biri ürək hesab edilir. Demək, buradakı apostrof isim nədir? İzdir. Yaxşı. B variantı başlı-başına səhvdir. Soldan sonra köməkçi feil gəlməlidir. Gəlməyib. Daha sonra baxırıq. İz idi dedik. Yəni, bizə iz. Tubinin forması iki zaman formalar lazımdır. D variantda did verib, Y variantda was verib səhvdir. Çıxdıq, qaldıq C və A-nın arasında. A variantı səhvdir. Çünki nöqtə ilə bitən, ayrılan qısa sual cümlələri, pardon. Demişik, bir tərəf təsdiqsə, digərdə təsdiqdir. Bir tərəf inkardırsa, digərdə inkard olmalıdır. Ki, üstdəki cümlə təsdiqdədir. Yəni, isn't olmamalıdır, is it olmalıydı. Elə təsdiqdə qalmalıdır. C variantı düzdür. The brain is to. Həmçinin beyində. 25-ə baxırıq. 25-də nə veribdir? Attacked. Cümlə təsdiq cümləsidir. Təsdiq cümləsinin qısa cavabı nayzə ilə düzəlməz. Bu beləcəkdir. Cümlə təsdiq cümləsi isə bat olan tərəfi inkarda verməli idi. Bat olan tərəf də təsdiqdə verib deyə səhvdir. B variantı da səhvdir. Soldan sonra köməkçi feil gələr demişik, amma şi mübtədadır olmaz. Qaldıq A və D-nin arasında. Baxsaq vergüllə ayrılıb, düzdürmü? Burada bir vergül var. Vergüldən sonraki isə vergüldən əvvəl təsdiqdirsə, vergüldən sonra inkar olmalıdır. A variantı yenə təsdiqdə verib deyə səhvdir. D düzdür. 26-cı sualda. Cümlə təsdiq cümləsidir. Bunun qısa cavabı nayzə ilə düzəlməz. Bu belə gedər. Sonra baxırıq. Vergüllə ayrılıb, düzdürmü? Vergüllə ayrılan sual cümləsində demişik ki, ayrıca sual cümləsində bir tərəf təsdiq, bir tərəf inkar olmalıdır. Vergül qədər ki təsdiqsə, digəri inkarda verilməlidir. Baxırıq demək. Sonra nəyə baxırıq? Had to. Had to-nun sual və inkarı did ilə düzələr demişik. C variantda does verib səhvdir. Sonra A variantında had-in özü veribdir. Had to-nun sual inkarı özündən düzəlməz. Çünki had-dən sonra to gəl. P-ki formasında fail gəlməyib ki, özünün sual inkarını düzəlsin. Qaldıq D və Y-nin arasında. Didn't he, didn't Z veribdir. Z polis. Həmişə cəmdə olan isimdir. Həmişə cəmdə olan isimlər isə Z ilə əvəz olunur. He ilə yox. Buna görə cavabımız olur Y variantı. Sonra keçdik 27-ci sualımıza. 27-ci suala baxırıq. Baxsaq mürəkkəb cümlədir. Bir vergülə qədər ki hissə vardı. Had studied. Had-dən sonra peçi formasında fail gəldi. Demək, özü-özünün sualın çarını düzəldir. Bir də was perfect. Burada da was-dan istifadə edilibdir. İndi biz nə deyəcək? Although they had studied French for only a year, their pronunciation was perfect. Deyir ki, baxmayaraq ki, onlar sadəcə bir il idi fransız dilini öyrənirdilər. Onların tələffüzü mükəmməl idi. İndi bizim əsas hissəmiz hansı idi? Onların tələffüzü mükəmməl idi olan hissədir. Düzdürmü? Bir də baxırıq cümlənin hər iki tərəfi. Tutaq ki, heç nə başa düşməmişəm. Mən nə eləyə bilərəm? Necə gedə bilərəm burada? Məsələn, hər iki tərəf təsdiq cümləsi düzdürmü? Mən burada nordan istifadə eləyə bilmərəm qısa cavab olaraq. So təsdiq şəklində olur. Wasn't verə bilmərəm bundan. Bu da belə getdi. Qaldıq digərlərin arasında. But ours were. Demiş ki, hər ikisi təsdiqdədir. But olan tərəfi necə? Mən demək, təsdiqdə verim. Təsdiqdə inkarda olmalıdır but olan tərəf. Qaldıq demək A və C-nin arasında. Nə deyə bilərik?
İndi. So had I yoxsa so was mine? Təbii ki so was mine olacaq. Çünki bayaq izah etdiyim hissə idi. Mənim də yəni tələffüzüm mükəmməl idi. Bu şəkildə olur. Baxmayaraq ki onlar fransız dilini bir ildə də öyrənirdilər. Mən deyəməyəcəm ki axı baxmayaraq ki mən də fransız dilinin bir ildə öyrənirdim. Bu əsas hissəni təşkil etmir axı növbəti hissə. Əsas hissəmiz budur. Tələffüzünün mükəmməl olması hissəsi. Ona görə cavab C olur. 28-ci suala baxıraq. Demək 28-ci sualda nə verib? It is verib. Cümlənin deməli xəbəri izdir və cümlə təsdiq cümləsidir. Heç bir inkarlıq bildirən heç nə yoxdur. Nə edə bilərəm mən burada? B variantda was verib çıxarıq. C-də does verib. D variantda so-dan sonra köməkçi fel gəlməlidir. Gəlməyib deyə səhvdir. Və vecrə qədər ki, istə demişdi, təsdiqdir. Təsdiqdir isə batdan sonraki tərəf inkarda olmalıdır. Amma bu G variantı təsdiqdə deyə səhvdir. A düzdür. Vecrə ilə ayrılanda ayrıcı sual təsdiqcə inkarda, inkarcə təsdiqdə əks olurdu. A tamamilə düzdür. 29-cu suala baxırıq. You could put only out that fire. Nə deyə bilərik? Cümlənin təsdiq cümləsidir. Bir onu bilirəm və could-dan istifadə olunubdur. Could-un özü ilə sual və inkar düzəldir. Can olanları çıxırıq. Çünki can başqadır, could başqadır. Bir saniyə, anı niyə çıxdım mən? Aha. C-də can verib, D-də can verib. Bunlar çıxdıq. Y variantında Nayza couldn't. Bir cümlədə iki inkar olmaz. Nayza could ola bilərdi. Amma cümlədə zaten inkar cümləsi deyil. Niyə Nayza ilə verim? Sonra baxırıq. Nöqtə ilə ayrılıb. Nöqtə ilə ayrılan ayrıcı suallarda təsdiq isə təsdiqdə, inkar isə inkarda ordu. Cümlə təsdiqdir. Təsdiqdə də sual olmalıdır. B-də inkar verib deyə səhvdir. A variantı tamamilə düzgün variantdır. 30-cu suala. Nə deyə bilər indi? Recommended me to leave that city early. Yaxşı, birinci baxırıq cümlə təsdiq cümləsidir, düzdürmü? Təsdiq cümləsidirsə və nöqtə ilə ayrılıbsa, təsdiqdədirsə təsdiqdə verir sualı, inkardırsa inkarda verir sualı. Yaxşı, deməli B variantını inkarda verib deyə səhvdir. Qaldıq digərlərin arasında. Did olmaz təbii ki, çünki buradakı apostrofdır. Ya had-di, ya da would-du. Yəni, bu ya had ilə verəcəm, ya da would ilə verəcəm. Did ilə verə bilmərəm. Qaldıq digərlərin arasında would she, would she, bir də had she veribdir. A və C variantını eyni veribdir. Nə deyə bilərik burada? She would recommended ola bilərmi? Xeyr, ola bilməz. Çünki would-dan sonra P2 formasına feil gələr. P2 formasına feil gəlməz. Əsas feil gələr. Tuzsuz məsdər gələr. Amma burada idili feil gəlibdir. Ona görə A və C-ni çıxırıq. D variantı, düzgün variantımız olmuş olur. Sonra 31-də Our players aren't playing well. Cümlədə aren't inkarlıq bildirir. Yəni, inkar cümləsində so ilə qısa cavab vermərik. İnkar cümləsində to işlənməz. B də səhvdir. D variantda söz sırası bozulub. Nayzədən sonra köməkçi feil gəlməlidir. C variantında Ayzə ilə cümlə başlamaz. Y variantı düz. Nor are ours. 32-də. Cümlədə not vardı. İnkar cümləsidir. İnkar cümləsində qısa cavabında so işlənməz. Also işlənməz. Qaldıq digərlərin arasında. Nayzədən sonra köməkçi feil gəlməlidir. You mübtədədə olmaz. C variantında Ayzə köməkçi... Ayzə... Deməli, inkar cümləsinin sonunda işlənir. Amma must təsdiqdədir deyə səhvdir. Y variantı düzdür. Buradakı must-dan sonra not gəlib. Təbii ki, must modal feildir. Özü ilə hər şey düzəlir. Sual və inkar cavab Y oldu. 33-cü sualdır. Cümlə təsdiq cümləsidir. Təsdiq cümləsində Ayzə işlənməz. B səhvdir. So-dan sonra inkarda olan bir şey gələ bilməz səhvdir. Təsdiq cümləsində Ayzə ilə cavab vermərik. Bu da səhvdir. Qaldıq D və Y-nin arasında. D variantında as obyekt aldı, amma biz demişik so, nice and nor, plus köməkçi fel, plus mübtəda. Mübtəda vəzifəsində çıxış eləyən əvəzliklər hansı əvəzlikləri idi? Təbii ki, adlı xalda olan əvəzliklər. As obyekt aldı, obyekt aldı, əsla mübtəda ola bilmir, cavab oldu Y variantı. Sonra keçdi 33-də. Samuel goes fishing every week. Cümlə təsdiq cümləsidir. Təsdiq cümləsində Ayzə işlənməz, D səhvdir. İnkar Nor'la cavab verən məri təsdiq cümləsində, C səhvdir. Qaldıq digərlərin arasında. Baxırıq goes. Feildir, düzdür mü? Burada to be-in forması var mı? Xeyr, yoxdur. Deməli, mən əmizar işlədə bilmərəm. B və Y səhvdir. A variantı düz oldu. So do, yox, I do to. Çünki goes, inki qeyri mənim zamanda olan feildir. Do does-la düzəlir sual və inkarı.
Sonra çeşidi 35-də cümlə təsdiq cümləsidir. Təsdiq cümləsinin qısa cavabı nayzə ilə verilməz. Ayzə də verilməz. Təsdiq cümləsinin qısa cavabında inkar işlənməz ümumiyyətlə. Olsa inkar da işlənməz. Yesəfdir. Qaldıq digərlərin arasında birində did verib, birində do verib. Organized. Sonunda id-si var. Bilirik ki, keçmiş qeyri-mənzili zamanda. Keçmiş qeyri-mənzili zamanda köməkçi fe'l did olur. Do yox. Cavab olur B variantı. Daha sonra gəldik 36-ya. Melissa has quite a strong Scottish accent. Yaxşı, cümlə təsdiqdədir. Təsdiq cümləsinin qısa cavabını nayzə ilə vermək olmaz. Bu səhvdir. Sonra baxırıq. Has-dən sonra nə gəlib? Quite. Peçi formasında fe'l deyil ki, deyil. Demək, burada has əsas fe'ldir və sual və inkarı dodazla düzələr. A variantı has verib deyil səhvdir. 3-4 cavab olur C variantı.